Hindistan vətəndaşlarını Amerika Birləşmiş Ştatlarına aparmaq adı altında dələduzluq edərək aldadan Pakistanlı saxlanılıb. APA xəbər verir ki, bu barədə Daxili İşlər Nazirliyindən bildirilib. Xəbərə görə Bakı şəhərində polis əməkdaşları tərəfindən həyata keçirilən növbəti tədbir nəticəsində Azərbaycan Respublikasının ərazisinə gəlmiş 3 nəfər Hindistan vətəndaşına qarşı dələduzluq etməkdə şübhəli bilinən Pakistan vətəndaşı 1993-cü il təvəllüdlü Şahid Kamran Ali saxlanılıb. O, güyə zərər çəkənləri Amerika birləşmiş ştatlarına getməkdə köməkli edəcəyi vədini verərək onların maddi vəsaitini ələ keçirib. Şahid Kamran Alinin törətdiyi qanuna zidd əməllər barəsində araşdırmalar davam etdirilir. Onun hərəkətlərindən zərər çəkən başqa şəxslər varsa, bu barədə polis orqanlarına məlumat verə bilərlər.